Salam, kanalıma hoş geldiniz. Bugün həyət toyuğunun necə gözəl şəkildə təmizlənib buzluqda saxlanmasının videosunu göstərəcəm. Sizlər də bazardan alıb gətdiyiniz həyət toyuğunun belə gözəl şəkildə buzluqda saxlanmasını hazırlamaq istəyirsinizsə, videomu sona qədər izləyin. İllərdir tanıdığımız bir şəxsdən həyət çorpasını bu şəkildə təmizlədib alıram. Amma bu o demək deyil ki, bu toyuqlar təmizdir, mən bunu bu şəkildə soyuducuya qoya bilərəm. Toyuğun tükləri yuyub təmizlənsə də, ancaq üzərində ağ uzun nazik tüklər qalır. O tükləri qazın üzərində belə bu şəkildə fırladaraq ütüb təmizləmək lazımdır. Toyuğun bu tükünü yumamışdan əvvəl mütləq ütmək lazımdır. Videoda da gördüyünüz kimi mən toyuğu gür odun üzərində fırladaraq bütün hər yerində olan tüklərini ütürəm. Qalan toyuqlarda eyni şəkildə tüklərini ütüb, odun üzərində ütüb götürürəm. Sonra toyuğun içərisində üzərində olan bütün artıq ətləri kəsib atıram. Əvvəlcə boynunun dərisindən başlayıram. Boynunun dərisini bütün şəkildə soyub, kəsib atıram. Mən bu hissəsini heç vaxt bişirmirəm. Sonra boynundan, kəsilən yerindən, yəni 2-3 cm uzunluqda kəsib orasını da atıram. Xanımların bəziləri irad tutur ki, toyuğun bu qanadının uç hissələri haramdır. Xanımlar, qanadının ucu çox ləzzətlidir. Qanadının ucunda kiçik balaca çıxar var, onu kəsib atmaq lazımdır. Yəni, onu yemək olmaz, gördüyünüz kimi mən də kəsib atdım. Toyuğun hər iki qanadının ucunda olan o çıxar hissəsini də kəsib atıram. Toyuğun iç alatını təmizləyərkən bu hissəsini kəsib atmaq lazımdır. Toyuğu kəsən, yolan onu atmadığı üçün mən o hissəsini də kəsib atıram. Daha sonra toyuğu çevirib arxa hissəsini, yəni dümbəyinin üst hissəsində olan, bu qabarıq olan, yəni ət hissəsini kəsib atıram. Toyuğun bel hissəsi, yəni dümbəyi çox ləzzətli olur, onu kəsib atmaq lazım deyil. Daha sonra toyuğun içərisində olan, yəni qabırğalarının arasında olan ətləri əlimizlə təmizləyib çıxardırıq. Əgər sizlər də gördüyünüz bu şəkildə, göstərdiyim şəkildə toyuğun lazım olmayan hissələrini kəsib atsanız, toyuğu sonradan çıxardıb hazırlayanda hazırladığınız yeməklər çox ləzzətli olacaqdır. Yox, əgər bazardan gələn kimi bu şəkildə salafan qloklara qoyub buzluqda saxlayıb, yemək bişirərkən çıxardıb yusanız, onda toyuğunuzun dadı, tamı çox pis olacaqdır. Çünki bu ətin bu hissələrinin qoxusu ətin içərisinə çökəcək və hazırladığınız yeməyin də heç bir dadı, tamı olmayacaqdır. Artıq toyuğun lazımsız hissələrini təmizləyib atdıqdan sonra axar suyun altında əlimlə ovuşduraraq bütün ətin hər yerini əlimlə bu şəkildə sürtərək təmiz-təmiz yuyuram. İçərisini, çölünü, belini, qılçalarını, hər yerini axar suyun altında təmiz olana qədər yuyuram. Mən 5-10 toyuğu alıb bu şəkildə hazırlayıb buzluğa yığıram. Belə etdikdə istədiyim vaxtı çıxardıb onu bişirmək mənim üçün daha asan olur. Toyuqların qalanını da eyni şəkildə təmiz yuyuram. Gördüyünüz kimi toyuğun içərisinə nə qədər lazım olmayan lazımsız hissələrini kəsib çıxartmışam. Bu hissələrini zibilə atıram. Yuduğum toyuqları aş süzənə yığıram ki, suyu süzsün. Toyuqların suyu süzənə qədər iç alatını axar suyun altında təmiz olana qədər yuyuram. Artıq iç alatları da yumuşam, hazırdır. Gördüyünüz kimi toyuqları tam gözəl şəkildə yuyub hazırladım. Kəstirdiyiniz toyuğun cavan və yaxud qoca olmasını bilmək istəyirsinizsə, toyuğun döş hissəsində, yəni döş hissəsinin ucundakı bu sümüyə diqqətlə baxın. Əgər bu sümüyün uç hissəsi xımırçək şəklindədirsə, demək toyuq cavandır. Yox, bu uç hissəsi artıq bərk sümüklüyübsə, demək sizin aldığınız, yoldurduğunuz toyuq artıq qocadır. Yəni bərkdir. Ona görə də toyuğu yuyub soyuducuda saxlamamışdan əvvəl bu hissəsinə, toyuğun bu hissəsinə diqqətlə baxın. Daha sonra kağızın üzərinə
cavandırsa yazın cavandı, yox qocadırsa, yəni yaşlıdırsa yazın yaşlıdır. Yuyub təmizlədiyim toyuqları, suyu süzmüş toyuqları belə salafan kuluqlara yığıram. Toyuğu salafan kuluğa qoyduqdan sonra, daha sonra kənarda toyuq əgər cavandırsa yazıram, vərəqə yazıb qoyuram, toyuq cavandı. Yox, əgər yaşlıdırsa yazıram, toyuq yaşlıdır. Təmizlədiyim toyuğu salafan kuluğa qoyub ağzını bu şəkildə büzürəm. Daha sonra kuluğu ikinci kuluğa keçirirəm. Kənarda kağıza yazıram, toyuq, yəni həyət toyuğu cavandı. Belə yazıb üstünə qoyduqda, mən soyuducudan çıxardıb yemək pişirəndə mənim üçün daha asan da olur. Bir də onu çıxardıb suyun altında qoyub gözləmirəm ki, bu toyuq nə vaxt açılacaq ki, mən onun o sümü hissəsinə baxım. Bərkdir ya boşdur, ancaq belə yazıb üzərinə qoyduqda daha asan da olur. Mən bu şəkildə hazırlayıb toyuqları buzluqda saxlayıram. İkinci salafan kuluğa da ona görə keçirirəm ki, ətin iyi soyuducuya keçməsin. İçalatı da salafan kuluğa qoyub buzluğa yerləşdirirəm. İnanıram ki, hazırladığım bu video təzə ailə qurmuş xanımlarımızın köməyinə yetəcəkdir. Videomu bəyənib bəyənməməyinizi yazdığınız yorumlardan biləcəyəm.